Salam kanalımın izleyiciləri. Mən Aminə Babayeva. Bugün sizə bir anonsda bulunmaq istəyirəm. Deməli, dekabr ayının 1-dən etibarən, ola bilər ki, 1-dən etibarən Allah qoysun inşallah və yaxud da yəni noyabrın axırından onlayn olaraq dərslərimiz keçiriləcək. Kanalımıza abunə olanlarımıza xüsusi güzəşt olunacaq. Ona görə bu başdan deyim ki, kanalımıza abunə olmağı unutmayın. Online dərslərimiz canlı keçiriləcək və musiqi əsərlərinin təhlili fənnindən, eləcə də solfeco fənnindən və həmçinin sadə üsulla sıfırdan olaraq, kimi ki, yəni ki, musiqi təhsili yoxdur, sıfırdan başlayaraq hər hansı bir musiqi əsərinin yığılması, fortepiano ifası, istər Azərbaycan bəstəkarları olsun, istər Azərbaycan xalq mahnısı olsun və yaxud da istər xarici bəstəkarların xarici əsərləri olsun. Yəni kim özü üçün ifa etmək istəyir? Sadə yolla başlayaraq, sadə akordlardan başlayaraq, yenə də deyirəm, sadə akordlardan başlayaraq musiqi əsərlərinin yığılması, fortepiano ifa olması dərs onlayn olaraq start veriləcək. Dərslər Azərbaycan dilində keçiriləcək. Dərslərimizə istəyən yerdən qatıla bilərsiniz. Yəni deyim ki, onlayn olacaq dərslər. Solfeco fənnindən musiqi ədəbiyyatı, musiqi ədəbiyyatından daha sonra olacaq. Solfeco fənnindən musiqi əsərlərinin təhlili fənnindən. Yəni onu da qeyd edim ki, bugünkü mövzumuz musiqi əsərlər təhlili fənnindən period forması, fraza, musiqi motivi, musiqidə cümlə, bitmiş bir cümlə, sadə period forması, eləcə də sadə kesrəli formaya biz baxacağıq. Bugünkü dərsimiz, yəni onlayn dərsimizin, ilk onlayn dərsimizin mövzusu olacaq musiqi əsərləri təhlili fənnindən. Solfeco fənnindən də istədiyiniz mövzunu yaza bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Dərslərimizə yazılmaq üçün ona deyim ki, dərslər onlayn keçiriləcək, ödənişli olacaq, amma abunə olanlarıma xüsusi, abunəçilərimə xüsusi endirim olunacaq. Belə dərslərə yazılmaq istəyirsinizsə, hər hansı fəndən aşağıda koment bölməsində, yəni rəylər bölməsində yazılmaq istəyirsinizsə, qeyd edə bilərsiniz. Və anonslarımızı unutmayın, çünki həmçinin telefon nömrəsi də qoyulacaq aşağıda. Telefon nömrəsi ilə də bizə ulaşa bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Və öz rəylərinizi, kim əgər yazılmaq istəyirsə, yəni aşağıda koment bölməsində qeyd etməyi də unutmayın. Sağ olun, sağlıqla qalın.